حسن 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 أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين هو خير النَّاصِرِينَ ومؤين Bugünkü dərsimiz musafirin 5-ci şərt haqqındadır. 5-ci şərt bundan ibarətdir ki, musafirin səfəri haram bir iş üçün olmasın. 5-ci şərtin bir neçə məsələsi vardır ki, onlara əməl etmək vacibdir. Əks halda namaz batıl olar. 1. Əgər oğurluq kimi haram bir işə görə səfərə çıxsa, namazı bütöv qılmalıdır. Yəni 4 rükaət qılmalıdır. 2. Əgər qadın əlindən icazəsiz ona vacib olmayan səfərə çıxsa, namazı bütöv qılmalıdır. Yəni 4 rükət qılmalıdır. Lakin hədd səfər kimi vacib səfəri olarsa, namazı yarısı qılmalıdır. Yəni 2 rükət qılmalıdır. 3. Əgər vacib olmayan səfər ata-ananın əziyyətinə səbəb olarsa, namazını bütöv qılmalıdır. Yəni 2 rükət qılmalıdır. Bu səfər haram səfər sayılır. 4. Səfəri haram olmayan və haram iş üçün də səfər etməyən şəxs, hətta səfərdə günah iş etsə belə, məsələn, qibət etsə, yaxud şarab içsə, namazı yerə qılmalıdır. Yəni 2 rükət qılmalıdır. Çünki bunun səfəri haram səfər sayılmır. Səfərdə başqa günahları edib, lakin haram səfər sayılmır. 5. Əgər vacib bir əməli tərk etmək üçün səfərə çıxsa namazını bütöv qılmalıdır. Yəni 4 rükat qılmalıdır. Məsələn, borcu şət borcunu verə bildiyi halda borcunu verməmək üçün səfərə çıxsa namazını bütöv qılmalıdır. Yəni 4 rükat qılmalıdır. Lakin səfəri başqa iş üçün olarsa, səfərdə vacib bir işi tək etsə belə namazını yarı qılmalıdır. Yəni 2 rükat qılmalıdır. 6 Əgər səf ə, səfərdə mindiyi heyvan yaxud başqa bir minic, məsələn, maşın kimi qəsb olularsa, namazını bütöv qılmalıdır. Yəni 4 rükat qılmalıdır. 7. Əgər zalım bir şəxs ilə səfər edən çaresiz olmasa, və onun səfəri zalıma kömək olsa, namazı bütöv qılmalıdır. Namazını bütöv qılmalıdır. Yəni 4 rükaət qılmalıdır. Yox, əgər çaresiz olsa, yaxud məzmuna nicat vermək üçün zalımla səfər etsə, namazı yarı qılmalıdır. Yəni 4 rükaət qılmalıdır. Əgər istirahət və yaxud gəzmək məqsədi ilə səfər etsə, namazı yarı qılmalıdır. Yəni 2 rükaət qılmalıdır. 9. Əgər əylənmək məqsədi ilə o getsə, namazını bütöv qılmalıdır. Yəni dörd rükat qılmalıdır. Lakin ovdan qaydandaca tərəxüs həddini keçərsə, namazını yarı qılmalıdır. Üç rükat qılmalıdır. Əgər məqsədi əylənmək olmasa və dolanışını təmin etmək üçün ova getsə, namazını yarı qılmalıdır. Həmçinin ticarət üçün ov etsə, namazını yarı qılmalıdır. Lakin müstəhab ehtiyatə görə namazını həm yarı, həm də bütöv qılmaqdır. Yəni Ticarət üçün ovetsə namazı yarılmazdır, lakin müstəhəb ehtiyata görə namazını həm yarı, həm də bütöv qılmalıdır. 10. Günah, günah iş üçün səfərə gedən şəxs qaydan zamanı təkcə qayıtmağı 8 farsah olsa, namazını yarı qılmalıdır, yəni 2 rükaət qılmalıdır. Müstəhəb ehtiyata əsasən əgər tövbə etməsə, namazını həm yarı, həm də bütöv qılmalıdır. Bu gün nə bu qədər Assalamu alaykum və rahmetullah və bərəkətu